Axşamınız xeyir olsun. Əslində bugün videodan çəkməyəcəkdim. Ümumiyyətcə danışmayacaqdım. Prosesor biraz əsəblərim pozuldu deyə məcbur video çəkib. Bəzi insanları söymək içindən keçdi. Bax, gözəl insanlar, gözəl dostlarım, gözəl tanışlarım deyim. Ətrafda olan insanlar, story paylaşanlar. Bax, çox yox, 10 gün, 12 gün əvvəl, 2 həftə əvvəl. Yəni siz şəhidlər ölməz, vətən bölünməz, nə bilim, hərbi komissarlığa gedib əskərliyə getmək istəyirdiniz, müharibəyə getmək istəyirdiniz, müharibəyə qatılmaq istəyirdiniz, şəhidlərin qisasını almaq istəyirdiniz, Qarabağ bizimdir deyirdiniz, yaş saxlayırdınız, qara lentlər bağlamışdınız, hamı storydə, vətən, bayraq falan. Nə oldu sizin bu eşqiniz, nə oldu, 2 gündən sonra nə oldu da sizə belə? Sevgiyə aid storylər paylaşırsınız, mahnılar paylaşırsınız, heç kimi görünürsünüz kənardan. Əsasən də mən görürəm və daxildən də sizi nə qəşən-qəşən söyürəm. Çox böyük sevgi ilə söyürəm sizi. Biraz özlə hörmət edin. Eləmiyirsə, paylaşmırsa, yəni bunu etməyəcəksiniz, etməyin. Ya saxlamırsa, saxlamayın. Ya da saxlayırsa, bunu 40 gün eləyin. 7-si çıxsın şəhidlərin, 40-ı çıxsın ondan sonra eləyin. Nə oldu yaxı belə, hamısı storyində konsert deyilə bilsən ki, toyin. Nə olub? Nə məsələdir? Nə məcbur edir sizi? Özünüzə biraz hörmət edin, xahiş edirəm sizdən. Biraz özünüzə hörmət edin. Hörmət ağacı yoxdur, yoxsa sizin həyat üzərkən. Yoxdur, biraz özünüzə hörmət edin, dəyər verin insanlara, şəhidlərə, vətənə falan. Bunlara dəyər verin biraz ki, sizə də dəyər versinlər. Mahnıda biri video çəkir, paylaşır. Birindən, halbuki 3 gün əvvəl şəhid falan filan ağlayan, storylərdə ağlaşma paylaşan insanlardır. İndi bir dənə təzə trend çıxıb, hamısı onu paylaşacaq, hansısa gizim bir oxuyacaq, məlliyəcək orada, onu paylaşacaqlar. Nə oldu da qutardı, vəsə, nə oldu da qutardı, vəsə, torpaq söhbəti sakitləşdi, yeni mövzu lazımdır sizə. Yeni mövzu da əla, bir dəfə də karantin uzadacaqlar, siz bir həftə də karantindən danışacaqsınız. Bu qədər. Öpürəm sizə, özünüzə yaxşı baxın, baxmışsınız, cəhənnəmə baxın, heç mənə vecimə deyirsiniz. Siz meyxanalar paylaşırsınız. Ad günləri təbrik edirsiniz, nə bilim, belə yerdə istirahat elədim deyirdiniz. Nə tez yaddan çıxdı və niyə belə bu qədər qısa sürür sizin hər bir şeyiniz, həbərsiniz deyim, nəyiniz deyim, bilmirəm. Yəni nədir, bir həftəlik hər bir şeyin sizə sadəcə olaraq bilsin nə lazımdır? Hər həftə sizə bir tema lazımdır ki, siz gününüzü keçirdəsiniz, storydə paylaşmağa mövzu olsun, siz üçün bu lazımdır. Sizə maraqlı deyil torpaq, sizə maraqlı deyil vətən, sizə maraqlı deyil şəhid, inanın ki, sizə maraqlı deyil. Çünki siz rahatlıqla deyirsiniz, sizə desələ ki, gedib şəhid olacaqsınız, inan ki, getməzsiniz, siz elə qorxaq ağcıyar adamsınız. Sadəcə özü bil, kimə göstərsiniz storydə, qızlara göstərirsiniz ki, bax, məndə vətən sevgisi var. Vətən sevgisi var, get şəhid ol da, niyə olmursa, buradan qalıb mən də rahatlıqla deyirəm ki, Mike Tyson'ı qoyaram, uçurdaram. Amma fakt eləyə bilmərəm, qoyar mənə cırıq-cırıq olaram. Yəni, eləyə bilməyəcəyimiz şeyi kiməsə göstərmək naminə, heç vaxt eləmin, çox cılız və heç kimi görünürsünüz.